79 yaşlı nənənin kitabı çap olundu. Qadın ürəyi adlı 24 səhifəlik kitabda əsasən Sayad nənənin həyatını, ömür istirablarını əks etdirən şeirlər yer alıb. İsmayılının Qurban Əfəndi kənd sakini olan Sayad Abdulovanın bugünə dək yazdığı şeirlər ondan xəbərsiz ailəsi və ailə dostları tərəfindən toplanaraq kitab şəklində çap etdirilib. Kitabda torpaqlarımızın işğalından kədərlənən müəllifin vətən mövzularında qələm aldığı nümunələr də var. Uşaqlıqdan poeziyanı çox sevən Sayad Abdulovanın qələm aldığı ürək pıçıltılarını bir araya gətirib çap etdirən isə ailə dostu Gülər Uvuzov olub. 79 yaşında ilk kitabı ışıq üzü görən nənənin bir arzusu da var. İkinci kitabının çap olunması və oradakı iki ilk cümlənin vətən gözün aydın qara buludlar üstündən çəkildi olmasıdır. Allah ömür versin və Sayad nənənin arzusu gözündə qalmasın deyək. Bu elə təbrik edirəm insanları, bizim də əməyimiz ərəfəyə düşübdür, həmişə gəlib başçı.